بسم الله الرحمن الرحيم عباد الله اوصيكم ونفسي بتقوى الله عزيز و حرمتلي مؤمن قردشتار و مؤمنة باجلار yine özümü ve siz aziz kardeşleri ilahi takvaya takvalı olmağa davet edirəm. قال الله تبارك وتعالى في محكم كتابه الكريم الذين ينفقون في السراء والزراء والكاظمين الغيظ والعافين عن الناس والله يحب المحسنين. عزيز و Hörmətli cümə iştirakçıları, mömin qardaşlar, Allahın Qur'an-ı Kerimdə insanlara və xüsusən də möminlərə tövsiyə elədiyi bir məsələ də infaq məsələsidir, paylaşmaqdır. İnsan bəzən paylaşmır. İnsan bəzən qəflət edilir, qonşusundan qəflət edilir, kəndindən qəflət edilir, yaşadığı bir yerdən qəflət edilir, görür ki, ehtiyacı olan insanlar var, yetişə bilər, ona yetişmir, qəflətə düşür. Ona görə infaq Qur'an-ı Kerimdə möminlərin xüsusi bir sifətidir. Allah Qur'an-ı Kerimdə hər yerdəki mömini namaza dəvət edir, böründə infaqdan söz açır. Yuqimunə səlat və yuqtunə zəkat. Namaz qılarlar və zəkat verərlər. Zəkat da infaqın bir vacib hissəsidir. Və yaxud görürsən ki, buyurur, bəyək ayə oxudum qardaşların xidmətinə, əlləzinə yunfiqunə fissərrai və zərra. Onlar ki, həmi hasançılıqda infaq eləyərlər, həmi çətinlikdə infaq eləyərlər və cəmaatı bağışlayarlar, qəzəblərinə də hakim olarlar. Allah təala da buyurur, vallahu yuhibbul muhsinin. Allah ihsan eləyənləri sevir. Yəni, insan malından gələk Allah yolunda nə qayra infaq eləyə. Amma infaqı insan öz istədiyi kimi eləməməlidir. Nəfsi nə cürə istəyir, o cürə infaqı Allah Taala qəbul eləmir. İnfaqın şərtləri var. Allah Qur'an-ı Kerimdə infaqa bir neçə şərt bəyan edir. Buyurur ki, وَلَا تُبْتِلُوا صَدَقَاتِكُمْ بِالْمَنِّ وَالْأَزَنِ. Öz elədiyiniz yaxşılıqları, infaqı minnət qov, əziyyət verməklə batil eləməyin. Çünki infaq elədiyin tərəfində bir şəxsiyyəti var. İstəyir şəxsi infaq olsun, istəyir ümumi infaq olsun, infaqda gələk o müqabil tərəfin şəxsiyyəti qorunsun. Biz Əhl-i Beytin həyatında bunu görmüşük. İmam Əli əleyhissalam o böyüklükdə şəxsiyyət, tarix acizdir onun şəxsiyyətini qələmə almağa. Küfə məscidinə gedir, axırıncı gecədir, Ramazan ayıdır, sübh namazına gedir, Allahla münacat edir, deyir, ilahi, şahid ol, elə bir gecə oldu mu ki, Əli ibn Əbi Talib tox yata, və bu məntəqədə bir nəfər ac yata. Və gecələr infaq eləyərdi. İmam Sadiq ağanın hədisində var, bir nəfər müraciət eləyəndə deyərdi, gecə gəl. Yəni, infaqda gələk o şəxsiyyətin insaniyyəti qorunsun. Bu birinci şərt ki, Quran bizə buyurur ki, infaq elədiyiniz zaman minnət qov əziyyət verməyin. Birinə yaxşılıqlar eləyibsən, birinə ehsan eləyibsən, sabah bir düz gəlmədi nəsə də onunla. Bir problem oldu, bir müşkül oldu,
Quran buyurur ki başına qalxma və la təbtülü sədəqatikum bilmənni və ləzən. Bu birinci şərti ki Quran bizə bəyan edilir. İkinci şərt ki Allah Qur'an-ı Kerim'de infakın hakkında bize beyan edilir. Buyurur ki len tenalul bir hatta tunfikuna mimma tuhibbun. Buyurur ki Allah'ın ihsanı, Allah'ın lütfu, Allah'ın keremi size gelip çatmaz, yetişmez sevdiğinizden infak eleyene kadar. Gelek infak elediğin, verdiğin kasıva, fəqrə Allah yolunda verdiğin en gözəli ola. Evde işletmirik, bu hoşumuza gelmir. Eləsi infakın savabı şəkilidir. Hazreti Zəhra salamullah əleyhə infak elədi. Neyi? Boyun bağını. Öz boyun bağını infak elədi fəqrə. Hazret Resulullah'ın yanına geldi bir nefer, ihtiyacını danıştı. Hazret Resulullah buyurdu ki, mende bir şey yoktu ama seni bir eve gönderirim ki oradan seni eli boş yola salmazlar. Dedi kimin evine? Geldi Hazret Zehra Selamullah Aleyhan'ın evine, evin kavağında dayandı. Cebrail necüre salam verir, başladı ile salam vermeye. Esselamu aleykum ya ehlel beytin nubuvve. Salam olsun size ey peygamberin ailesi, ey Cebrail'in gelip gittiği ev, ey hazineler mədəni. Çıxdı ev sahibi dedi dərdin, dedi həm acam, həm miniyim yoxdu, həm də paltarım yoxdu. Həzrət Zəhra dedi evdə bir Həsən Hüseyin üzərində oturacaq bir dəri var, onu verirəm paltar eləyirsən. Dedi bəy yiyəcəyim, minəcəyim Həzrət Zəhra boyun bağını qaldırdı həmən fəqirə verdi. Ayə də buyurur Lən tənalul birrə hətta tuhibbuna min tunfiquna mimma tuhibbun. Allahın ehsanının intizarında olmam o vaxta qədər ki sevdiklərinizdən ehsan eləyəsiniz. İnsan gələk elədiyi infak, elədiyi ehsan xoşladığı bir şeydən eləsin. Xoşuna gəlmədiyi şeyi ehsan eləməsin. Sədəqə də əziz qardaşlar bu ehsanın bir hissəsidir, infakın bir hissəsidir. Allah Qur'an-ı Kerimdə də bir çox ayələrdə bizi sədəqə verməyə təşviq edilib və hədislərdə də Hazreti Peyğəmbər salavatullah bizə təşviq edib sədəqə verməyi. Allah Qur'an-ı Kerimdə buyurur: "Xuz min əmvalihim sədəqətən tutəhhiruhum və tuzəkkihim biha və salli əleyhim innə salatəkə səkənun lahum vallahu səmiun alim." Onların mallarından sədəqə ünvanında bir şeylər al. Allah peyğəmbərə buyurur və onlara dua elə. Sənin duan onları sakitləşdirər. Və başqa bir hədisdə Peyğəmbər buyurur ki, Ərzul qiyamə nar, qiyamətin hər səhnəsi, hər yeri ateş olar, od olar. Ma xəla zillul mümin, müminin ətrafından başqa Peyğəmbər buyurur, Fə innə sədəqətuhu zilluhu, onun verdiyi sədəqə ona bir kölgə salar. Sədəqə eynən bənzir bir bağa, sən verirsən, müqabil tərəf istifadə edilir, həqiqətdə onun qarnıdır. Və sənə yetişən nədir? Bunu bənzədirlər bir dənə gözəl bağa. Bağın həqiqi sahibi sənsən, ondan istifadə edənlər yalnız onun ətrindən, meyvəsindən və ağacın kölgöyündən istifadə edir. Sədəqənin həqiqi sahibi verəndir. O məzluma fəqirə çatan onun ətri, meyvəsidir. Amma həqiqi sahibi insanın özüdür. İmam Sadiq əleyhissalam buyurur hədislərin birində İnnallaha təbarik və təala yəqul ma min şeyin illə və qəd vəkkələ mən
yaqbizuhu gayri illa sadaqa fa inna talaqqafuha bi yadi talaqqufan. İmam Sadiq aleyhisselam buyurur, her bir işe vekil melek təyin eləmişəm, Allah buyurur, sədəqədən başqa onu özüm qəbul eləyərəm, öz varlığımla, öz əlimlən. Ona görə əziz qardaşlar, çalışaq, həyatımızın bir hissəsi də infaqla bağlı olsun. İnsanlara, məzlumlara yetişək. Bugün görürsünüz, ədalətdən danışır dünya. Birləşmiş Millətlər Təşkilatı, Hüquq Bəşər, nə bilim nələr, nələr. Amma Yəməndə bir dəqiqə ərzində bir uşaq dünyasını dəyişir. Nədən dünyasını dəyişir? Aclıqdan. Acından insanlar, xüsusən körpə uşaqlar dünyasını dəyişirlər. Atanın, ananın gözünün qabağında uşaq dünyasını dəyişir acından. Ona görə insan bəzən acın fikrində olmalıdır. Namaz, ibadət, hamısı öz yerində, insan gələk müsəlman qardaşının da bəzən çətinliklərinin arxasında ola. Peyğəmbər buyurur, əgər bir müsəlman bir müsəlmanı haraya səsləyə və o müsəlman o müsəlmana cavab verməyə, leysə bir muslim, Peyğəmbər buyurur, müsəlman deyil. Peyğəmbər buyuruyor, qonşusu ac yatıb, özü tox yatan adam müsəlman deyil, bizdən deyil. Yəni, bir belə bizi infaqa dəvət edirlər. Ona görə, əziz qardaşlar, inşallah sədəqələrimizi, xeyir işlərimizi, inşallah gələk çoxaldaq, çox eləyək və Allah Taala inşallah hər birimizdən bacarığımız qədər bu infaqları qəbul eləsin inşallah.